Bugün Novruz bayramı dedim, bayram edeyim. Ayrıca arabacan sen. Niye sevmiyorum ki? Evler dağılıştı, uşaklar ağlıştı, uşaklar ölüştü. Sen arabacanı. Sevirem iyi ama... Savaşıflar arabacan, yemeğine savaşıflar. Sen arabacan sen. Sevirem iyi ama bugün Novruz bayramı da bayram edeyim ya. Hoppa! Ben kazandım.
Bir şərəfli yola düzəldi onlar. Vətənin harayına tez gəldi onlar. Şəhidlik zirvəsinə yüksəldi onlar. Qaldı gözlərində arzusu kamı. Gəlin qeyd etməyək bu il bayramı. Qarabağı onlar eylədi azad. Birazdan oralar olacaq abad, biz də onların ruhun eyliyə inşad, mənlə razılaşar yəqin ki hamı, gəlin qeyd etməyək bu il bayramı. Bir gün xeyirdəyik, bir günü şərdə, Allah heç bir kəsi salmasın dərdə, şəhid ailələri qəmdə, kədərdə, göstərək onlara biz ehtiramı, gəlin qeyd etməyək bu il bayramı. Minlərlə ana çəkir bala həsrətin, axı bala dərdi çətindən çətin, şəhid ailəsinə varsa hörmətin, bir salavat göndər bayram axşamı, gəlin qeyd etməyək bu il bayramı.